Avropa ölkələri öz nüvə silahı arsenallarını yaratmamalı, ondan qurtulmalıdırlar. Çünki onların mövcudluğu nüvə müharibəsi riskini artırır. Bu fikirləri Mandiner jurnalına müsahibəsində Macaristanın baş naziri Viktor Orban deyib. O bildirib ki, ABŞ və Rusiya arasında nüvə konflikti olacağı təqdirdə Amerika öz ərazisindən deyil, Avropadan hücum edəcək və nəticədə bu ərazilər zərbiyə məruz qalacaq. Avropa nüvə silahlarının yayılması əvəzinə onlardan qurtulmağa çalışmalıdır, deyə Orban bildirib.